Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrının solisti Əməkdar Artist Fidan Hacıyeva aprelin 19-da Heydər Əliyev Sarayında solo konsert proqramı ilə çıxış edəcək. Azərtaş xəbər verir ki, konsert fərqli üslubda olacaq. Sənətçinin konsert boyu səhnədə Opera və Balet Teatrının 150 nəfərdən ibarət simfonik orkestri müşayiət edəcək. Konsertdə bir çox yeniliklər, improvizələr olacaq. Opera ilə pop-caz musiqisi sintez ediləcək. Konsert boyu hər ifa zamanı arxada quraşdırılmış LED ekranda hər bir mahnı üçün çəkilmiş video çarxlar təqdim ediləcək. Konsertin dirijoru Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrının baş dirijoru xalq artisti Cavanşir Cəfərovdur. Pərvanə Rəyimova, Arzu Nurzadə, Azərtaç.